Sen ölmekçi bacı, baban Hitler'in gününden püsküne düştük. Bir daha sizi salamlayacağım benim Merkel bacım. Hoş gelmişsiniz. Ben sizinle muharebeden sonra ilk defa görüşürüm. Ben sizi özüme bacı hesap ederim. Öperim sizi. Bu muharebeni küçük bir epizodla hatırlamak istedim. Gürcülerin bir filmi var idi, Əsgər Atası. Yani bu kinoda işverenlik kimi çıkmasın, Maxaraşvili gedir sizin babalarınızla dövüşmeye Almanya'ya. Bunu da dalayacağım, Maxaraşvili'nin atası gedir oğlun axtarmağa Berlin'e. Berlin'e çatır, oğlun elə axtaran vaxta gəlir bir təhliyə girir. Görür Sovet əsgəri tankla təhliyi əzir. Gəlir əsgərin tankın qabağını kəsir, deyir ay bala, bu sənin deyil. Sən əkməmsən, su verməmsən, bunun yiyəsi var. Əzmə, eləmə, əsgər bunu eşitmir. Üşür kişinin üstünə cuman da kişi bunun lopuna birini qoyur, yıxır yerə. Bax, Qarabağda da bizə dəfələrlə dedilər eləməyin, bura sizin deyil, dağıtmayın, talamayın. Biz də eşitmədik, özümüzü qabağa verdik ki, biz bizik, bax, elə qoydular lopuna, yıxdılar yerə. Hələ, nakaltdayıq belə pis çıxmasın, hal-hazırda baban Hitler kimi qalmışam arada. Hamı məni axtarır, məni danlayır, bax belə.